Adlı ikili albumunun ve Garibe Talihim Var İmiş Mənim adlı şiir kitabının təqdimat mərasimini keçirdi. Bugün mənim 35 illiyimdir. Dostlarımızın təşəbbüsü ilə dedilər ki, belə bir deməli 35 illik indi yubiley desək nə deyək, belə bir mərasim keçirdilər. Və mənim də Azərbaycandan kənarda, İranda, Cənubi Azərbaycanda 7 kitabım bugünə qədər nəşr olunmuşdu. Amma Azərbaycan Respublikasında bugün bu təqdimatı keçiriləcək kitabım Azərbaycanda ilk şiirlər kitabımdır. Məclisə təşrif buyuranlar arasında yazıçı Nəriman Həsənzadə, bəstəkar Cavan Şirquliyev, müğənnilər Flora Kərimova, Nisə Qasımova, Cavan Zeynallı, Mübariz Tağıyev, Manana və başqaları var idi. Mənə arzuluyum ki, çox mağını olsun, yaxşı dostlaşın olsun, pullu, belə şeylər keçirdiyim, belə. Qeyd edək ki, iyunun 29-da Eldar Mansurovun bəstələdiyi mahnılardan ibarət Brilliant Dadaşovanın Qara Gözlüm adlı albumunun təqdimatı keçiriləcək. Bəstəkar onu da bildirdi ki, bu tədbir açıq havada olacaq.